Ernest Hemingway uşaq vaxtı uçan nişanların vurulmasında ustalığını göstərdiyinə görə babası ona ovçu tüfəngini bağışlayır. Beləcə, gələcək yazıçı iki dəfə silaha sarılır. Bir müddət Kanzasda çıxan Star qəzetində çalışdıqdan sonra könüllü dəstənin tərkibində Avropaya, Birinci Dünya Müharibəsi cəbhələrinə yollanır. Amerika Qırmızı Xaçının sürücüsü kimi hərbi əməliyyatlarda iştirak edir, ayağından yaralanır. Döyüşdə başına gələn hadisələri 10 ildən sonra Əlvida silah deyib qələmə alır. Yazıcı Əlvida silah söyləsə də, hətta onu qələm də əvəzləsə də, silah həvəsi onu heç vaxt tərk etmir. İkinci Dünya Müharibəsi başlayanda yazıcı düşünmədən cəbhəyə yollanır. İstər müharibədən əvvəl, istərsə də müharibədən sonraki illərdə Hemingway bir-birindən maraqlı romanlar yazır. Qadınlarsız kişilər, Kilimancaro qarları, Afrikanın yaşıl təpələri, Əcəl zəngi, Fırtınadan sonra, Qorxulu yay fəsli, Məğlub edilməz və digər əsərləri yazıcını nəinki Amerikada, hətta dünyada tanıdır. 1952-ci ildə yazıcı Qoca və Dəniz deyib dünya ədəbiyyatında üzməyə başlayır. İnsanı məhv etmək olar, amma məğlub etmək mümkün deyil, deyən Hemingway, Qoca və Dənizlə sözünün qüdrətini bir daha nümayiş etdirir. Əsər ona hətta ədəbiyyat üzrə Nobel mükafatını qazandırır. Ernest Hemingway'in uğuru dünyanı dolaşsa da, o bundan sevinə bilmir. Əksinə, tez-tez depresiyaya düşür. O bir müddət ciddi əqli pozuntu diaqnozu ilə klinikada müalicə alır. Həkimlərin düzgün müalicə apara bilməməsinin nəticəsində yazıcı daha dərin ümitsizliyə qapılır. Əcəl zəngi bir gün evini Hemingway'in qapısını döyür. O, dərin ruhi sarsıntı içərisində həmişə yanında saxladığı ov tüfəngindən özünə atəş açaraq intihar edir. Dünya yaxşı yerdir, ona görə savaşmağa dəyər. Heç vaxt onu tərk etmək istəmirəm, deyirdi Ernest Hemingway. Lakin yazıcı əcəl zəngini eşitmişdi deyə axirət sahilinə can atırdı. Ernest Hemingway qəhrəmanlıq qoca kimi axirət sahilinə yorğun da olsa məğrur, alını açıq qaydırdı. Axı o, dünya ədəbiyyatını bəzəmişdi. Ülviyyə Heydərova, Mədəniyyət Xəbərləri.